Bu yaxınlarda mən iqlim dəyişmələri ilə bağlı olan tərəfdaşlarımızla danışdıq. Bu qaçılmazdır, çünki biz nefti hasil edən ölkəlik və dedim ki, və bizim neft qazımız olması bu bizim günahımız deyil. Başqalarının da belə təbii sərvətləri var və əlbəttə ki, onların öz təbii sərvətlərindən ölkəsinin faydası üçün istifadə etmək imkanı var. O nəinki Azərbaycana aiddir. Yəni Azərbaycana gəldikdə biz öz təbii qazımızı 8 ölkəyə çatdıraraq biz onların enerji təhlükəsizliyinə töhfə veririk və əgər biz bu gün məhz bu yol təchizatlarına baxsaq, enerji təchizatlarına, onlar çox müxtəlifdir. Ona görə bizim səylərimiz körpüləri salınmasına yönələcəkdir ki, Avropa qlobal cənub istiqamətində və həmrəliyə gəldikdə biz buna nail ola bilərik. Biz lakin ürəkdən çalışmalıyıq. Gündəliyimiz buna köklənib. Eyni zamanda bizim özümüzün yaşıl gündəliyi var və biz bunu xeyli əvvəl başlamışıq. Bununla bizə hətta xüsusilə bu qeyd edilir ki, COP29 sədrliyi bizə tapşırılanda bu qeyd edilir ki, bizdə 2 gigavat günəş və külək enerjisi stansiyaları işə düşəcəkdir ki, və əlavə 5 gigavat da 2030-cu ilə qədər artıq istismara veriləcək və bunun sayəsində biz bərpa olunan enerjini, elektrik enerjini istehsalında istifadə etmək üçün bizə imkan yaranacaqdır ki, bütün bunlar biz çox yaxşı münbit sərmayə şəraitini yaratmışıq, sərmayədarlar var, biz həmçinin bərpa olunan enerji mənbələrindən istifadə edirik və bu elə bir faktor ki, biz onun əsasında beynəlxalq ictimai tərəfindən dəyərləndirilməliyik. Yalnız sırf neft qazının olması ilə deyil, yəni biz bununla bağlı hər hansı bir səhv addım atmırıq. Azərbaycan, onun göstəriciləri iqlim dəyişmələrinə gəldikdə hesab edirəm ki, onlar nümunəvi hesab oluna bilər.